Pulus Havarınin Timutausa yazdığı ikinci məktub. Müqəddəmə. Bu məktub Pulusun vəsiyyəti də hesab oluna bilər. Pulus bu zaman zindanda idi və bilirdi ki, İncilin xoş xəbərini yaymaq ittihamı ilə həyatını başa çatdıracaqlar. Ona görə də bu vəsiyyətnamədə Timutausa sifariş edir ki, yalanla sazış etməyib həmişə həqiqəti vəzifə Pulos buğaqda özündən nümunə gətirir ki, necə cülbəcür müşkilər qabağında tap gətirib həqiqətən əlçəkmədi və indi arxayindir çi ölüm də onun həqiqi həyatına zəfər qazana bilməz. Fasil 1. Qarının iradəsi ilə Məsih-i səda olan həyatın vədəsinə görə Məsih İsa'nın havarisi Pulosdan Sevgili oğlum Timut ha olsa. Ata tarı və Rəbbimiz Məsih isadan feyz, rəhmat və barış olsun. Çoxa gündüz səni dualarımda daim xatırladıqda tarıya şükür edirəm ki, təmiz vicdanla əcdadımın xidmət etdiyi kimi ona xidmət edirəm. Sənin göz yaşlarını xatırladıqca, səni görməyə həsrət çəkirəm, elə ki, şadlıqdan dolum. Səndə olan xalis imanı yada salıram ki, əvvəlcə sənin böyük anan Luis və anan Yunista sakin oldu və əminəm ki, səndə də sakitdir. Bu səbəbdən sənə xatırladıram ki, mənim əl qoymağımın vasitəsilə Səndə olan tarının atasını təzədən alovlandırsan. Doğrudan da ki, tarı bizə qorxu ruhunu yox, güdrət, məhəbbət və inzibot ruhunu verib. Buna görə Rəbbimizin şahadətindən utanma, nə də məndən ki, Rəbbincin danisiya Laçin, İncilin əzablarında tarının güdrətinə görə şərik ol. O tarçı bizə nicat verdi və bizi müqəddəs bir dəvətlə çağırdı. Aməllərimizə görə yox, öz məqsəd və feyizinə görəki, azaldan Məsih İsa da bizə ata oldu. Laçin indi qurtarıcımız Məsih İsanın zuhuru ilə aşkar olub ki, ölümümü məhv etdi və incilin vasitəsilə həyat və bəganı işıqlandırdı. Ki onun üçün mən bir vaiz, bir havari və bir müəllim təyin olunmuşam. Bu səbəbdən də bu əzabları çəkirəm, abovtamıram. Çünki kimə inandığımı bilirəm və yəqin gətirmişəm də ki, ona əmanət verdiyimi o günə kimi hifz etməyə Qadirdir. Məndən eşitdiklərini, Məsihə sada olan iman və məhəbbətdə səhih təəlimin məhəci kimi saxla. Bizdə sakin olan müqəddəs ruhun vasitəsi ilə sənə amanət verilən xəzinəni hifz et. Bu mətləbdən xəbərim var çı, bütün Asiyada olanlar məndən üz döndəriblər və Figelos və Hermogenista onların arasındadır. Rəbb rəhmətini Onsiforosun evəhlininə ata etsin. Çünki dəfələrlə canımı təzələndirdi və mənim zəncirlərimdən də utxanmırdı. Amma o Rumda olan vaxt cətlə məni axtarıb tapdı. Rəbb ona ata etsin ki, o gündə Rəbbdən rəhmət tapsın. Vəslən çox yaxşı bilirsən ki, Efesosda nə xidmətlər etdi. Fasil 2. Buna görə oğlum, Məsih səda olan Feyzdə qübbətli ol. Çox şahidlərin hücrumunda məndən eşitdiyin şeyləri o əmin adamlara tapşır ki, özgələrə öyrətməyə də qadirdirlər. Məsihsanın yaxşı bir əskəri kimi əzablara döz. Xidmətdə olan heç bir əskər özünü bu həyatın gündəlik məşğuliyyətlərinə qatmaz elə ki, onu əskərliyə alanı xoşnud etsin. Vərzişkar biridə müsabiqədə caizəni qazanmaz, məcər qanunlara görə rəqabət etmiş olsun. Zəhmət çəkən əkinçi cərəc hamondan əvvəl özü əkindən pay alsın. Dədiyimi düşün. Çünki Rəbb hər şeydə sənə fəhm verəcək. Davudun nəslindən olan və ölülərdən dirilən İsa Məsihi xatırladçı. Bu mənim xəşbərimdir və onun üstündə əzab çəkirəm. Hətta bir cani kimi zəncirlərə bağlanmışam. Amma Tanrının sözü zəncirlərə bağlanmayıb. Bu səbəbdən Seçilmiş olanların xatiri üçün bütün bu şeylərə dözürəm elə ki, əbədi şövkətlə Məsih İsa da olan zəta yetişsinlər. Bu etimad etməli bir kalandır. Əgər onunla öldük, onunla yaşayarıq da. Əgər tap jetirək, onunla saltanat edəcəyik də. Əgər onu danaq, o da bizi danar. Əgər vəfasız olaq, o va falıqalar çünki özünü dana bilməz bu şeyləri onlara xatırla və tarının hüzrunda onlara ixtar ver ki faydasız və eşidənləri xarab edən sözlər barəsində çəkişməsinlər cəhd et ki özünü tariya utanmağa möhtac olmayan və həqiqətin çalamını düzlüklə işə salan biri kimi məqbul edəsən amma dünyəvi və batil danışandan pərizd. Çünki adamı daha çox dinsizliyə çəkər. Və onların kəlamı qanqarın kimi yaylar. Himnaos və Philtos onlardanırlar ki, həqiqətdən azıb deyirlər. Ölülərin dirilişi baş verib və bəzilərin imanını azdırırlar. Lakin hələ də tarının möhkəm bünövrəsi durur və üstündə bu möhürü Rəbb özünün çu olanları tanıyır. Və Rəbb-in adını çağıran hər kəs cərəc özünü pislikdən uzaq saxlasın. Böyük bir evdə ancaq qızıl və ya gümüş qablar yoxdur. Taxtadan və palçıqdan olan qablar da var. Bəziləri hörmət etmək üçün, bəziləri hörmətsiz etmək üçün Eləcə, əgər kimsə özünü bunlardan təmiz etsə, hörmətli bir qab olacaq. Tağ çolunmuş, ağasına faydalı və hər yaxşı işə hazır. Zamanlıq şəhvətlərindən qaç və Rəbbi təmiz ürəklə çağıranlar saləhdir, iman, məhəbbət və barış dalınca gedir. Ağılsızlıq və cahillikdən çıxan sözləri radd et və bil ki, Onlar dava qaldırarlar. Özünü Rəbbə qul edən davaçar biri yoxdur. Ham ya mərhəman olar, tə'lim verə bilər. Səhv işlər görüləndə səbir edirlər. Zidd duranları həlimliklə islah edər, eləçi bəlkə tara onları többəyə çəksin və həqiqəti anlasınlar və ağılları başlarına gəlsin və İblisin torundan ki Onları öz iradəsini yerinə yetirmək üçün əsir saxlayıb qaçsınlar. Fasil 3. Laçin bunu bilcəyi, axır günlərdə çətin zamanlar gələcək. Çünki insanlar özlərini sevən, pulparast, laftçı, kibirli, söyən, valideylərə nomiti, nasipas, napaç Sevməyən, bağışlamayan, geybətçi, parhissiz, mürəbbətsiz, yaxşılıqdan nifrət edən, hökkəbaz, mülahizə etməyən, təkcəbürlü, ayyaşlığı taradan daha çox sevən, indarlığının zahirini saxlayan, amma onun güvvətini danan olacaqlar. Belə adamlardan özünü uzaq saxla. Çünki bunların arasında o adamlar da var ki, evlərə girib cürbəcür həvəslərindən dalınca qaçaqan və günah yükünün altında olan zəyf arfadları əsir edirlər. Onları ki, daim öyrənirlər, lakin heç vaxt həqiqəti anlaya bilmirlər. Yan nis və yəmbris nəcə Musaya zidd durdular, bu adamlar da həqiqətə zidd dururlar ki, ağlında fasid, imandada mərduddurlar. Amma bundan artıq tərəqqi etməyəcəklər. Çünki onların axmaqlığı hamıya aydın olacaq. Necə ki Yannis və Yambarsın axmaqlığı oldu. Amma sən mənim təhlimimi, rəftarımı, məqsədimi, imanımı, səbrimi, məhəbbətimi, təhammülümü, işçənzələrimi və əzablarımı yaxından görübsən antochiyədə, ikoniyədə və listirədə başıma gələnlər kimidən? Nə işçənzələr başıma gəldi. Mən necə, Rəbb, onların hamısından məni qurtardı. Doğrudan da Məsih İsa da dindarlıqla yaşamaq istəyən bütün adamlar əzab çəkəcəklər. Laçin pis və hökkəbaz adamlar aldadı baldanmaqla, pislikdə tərəqqi edəcək. amma sən öyrəndiyin və yəqin tapdığın şeylərdə davam et çünki bilirsən ki çimdən öyrəndin və uşaqlığından da müqəddəs yazıları bilibsən ki qadirdilər sənə hikmət versinlər və səni iman bastəsilə məsih İsa da olan icta çatdırsınlar bütün müqəddəs yazılar tarının ilhamlamasıdır və təlim Təbix yola gətirmək və salih ikdə tərbiyə tapmaq üçün faydalıdır. Eləçi tarının adamı, kamil və hər yaxşılıq üçün təhziz olsun. Fasil 4. Tarıq və Məsih isanın hüzrundakı ölüllər və diriləri mühakimə edəcək. Səni onun zəhur və padşahlığına and verəcək calamı vəzid. Vaxt be vaxt hazır ol. Böyük səbr və nasihatla islah et, tövbixt təşvik et. Çünki elə bir zaman gələcək ki, onlar artıq səhih təlimə dözməyəcəklər. Laçın qulaqları qaşınaraq öz həvəslərlə mütabiq müəllimlər yığacaqlar. Və qulaqlarını həqiqətdən döndərib əfsanələrə üz gətirəcəklər. Oğlan sən hər şeydə ayıq ol, çatimliyə döz. Bir mübəşşirin işini gör, xidmətini yerinə yetir. Sünçi mən artıq içmə qurbanı kimi tökülmüşəm və mənim rehlət zamanım yetişdi. Yaxşı savaşı savaşmışam. Dövrü axırına yetirmişəm, imanı hifz etmişəm. Gələcəkdə mənim üçün salehlik tacı hazırlanıb ki, Rəbb o saleh davər o gündə onu mənə caizə verəcək. Ancaq tək mənə yox, onun zühurunu sevən hamıya. Çalış ki, mənim yanıma tez gələsən. Çünki dimas bu hazır dünyanın sevgisi üçün məni tərk edib vətəsal niçə gedib. Kirsiniz Galatiyaya. Titos da Dalmatiyaya gedib. Ancaq Luka yanında dır. Mərqosu götür və özünlə gətir, çünki mənə xidmət üçün faydalıdır. Tikhikosu Efesə göndərmişəm. Gələndə Troasta Kresposun yanında qoyduğum rədanı, kitabları, xüsusən də tumarları gətir. İskəndər İskəndər Mənə çox yamanlıq etdi. Rəbb ona əməllərinə görə əvəz verəcəkdir. Şəxsən ondan müvazib ol. Çünki bizim təlimə şiddətlə zidd durdu. Birinci difoamda heç kəs mənə arxa olmadı. Hamı məni tərk etdi. Olsun ki, bu onların ziddinə sayılmasın. Laçin Rəbb, mənimlə durub, mənə güvvət verdi. Elə ki, mənim vaxtımda İncilin elanı kamil bir şəkildə yerinə yetişsin və bütün qeyri-yahudlər onu eşitsinlər. Və mən aslanın ağzından qurtuldum. Rəbb məni hər pis amaldan qurtarıb, əmin amanlıqda öz göydəki padşahlığına gətirəcək. Ona əzaldan abadəcək şövkət oldu. Amin. Priska və Akilaya və Onsiforusun evədinə salam edir. Eratostos Korintdə qaldı, lakin Tarofimosu Militosda naxoş buraxdı. Çalışçı qışdan qabaq gələsən. Yobolos sənə salam göndərir, həm də Pudens, Linos, Klodia və bütün qardaşlar. Rəbb, sənin ruhumlu olsun.